Salam, Yarabın kitabxanasının qızğın dinləyiciləri. Hər cəy vaxtınla gözəl bolsun. Mən Fatigül Nurbekə müəllim. Biz bu gün ortaqlaşmaqçı olan kitab Ən müvafiq qurur. Avtori fransızlıq dinləq psixoloq və ruh xəstəlikləri doktoru Kristof Androv. Tərcümə qılğıcı Mehray Nəjmədin. Biz daim turmuşumuzda qurur degen sözünü işiltimiz həm anlayırıq. Fərzənd tərbiyəsində ularının qadr qimmət duyğusu, yeni qurur duyğusunu yetildirishni ta'kidlaymiz. Biz yana qurur kuchlik odamning g'azabi kuchlik bo'ladi, achchiq yomon bo'ldi deb qaraymiz. Undaq bo'lsa, qurur degan nima? Qurur saviyasi degan so'zga psixologiya qanday aniqlam berdi? Nima uchun qurur saviyasini yetildirishga shuncha ahamiyat beramiz? Qurur saviyasini yetildirishda nimaga diqqat qilamiz? Biz bugungi kitob orqali Muşlağa yaxşı cavab tapalaymız. Abdur kitabıda oqırmələgə izzət örmətini qandaq yetildiriş. Qururnan adamləgə elib kildiğən təsiri. Əmra, turmuş və kəsibnan qurur səviyisi köstüğən təsiri qatarlıqlarını ilmi, qədəm basqışqalda yurtub bəgən. Abdur, qururnay bir öqzə dəb qarsaq, bu öqzə tövəndiki 3 tövrük arqılıq tərəb duruludu. Ulardan qaysi biri kam bo'lsa, o'zi g'ulab tushadi deb qaraydi. Buning birinchisi o'zini yaxshi ko'rish, o'zini qadrlash. Ikkinchisi o'ziga ishonish. Uchinchisi o'ziga bo'lgan tushunchisi aniq bo'lish, ya'ni o'zini ko'rsataladigan bo'lish. Bu 3 turlik bir-birisi bilan noyitizish munosabatlik. Ya'ni o'zini haqiqiy tushungan odamning o'ziga bo'lgan ishonchi yuqori bo'ladi. Özü ishengen adam özünü yaxşı görə alaydı, özünü qadirləyə alaydı. Bu üç tərəf bir adamın qürur səviyyəsini belgiləyir. Tövəndə biz bula bilən ayrım-ayrım tunuşub çıxaylı. Birinci, özünü qadirləş və özünü yaxşı görüş. Əgər bir atana balanın xatalığı üçün onu tən cəzası bəsə, ya ki tən cəzası arqılıq cəza alsa, tən cəzası arqılıq balanı tərbilməkçi bolsa, özlərinin passiv keyfiyyətini balladan çıxarsa, aldıraşıqını bahanı qılıb, ballağa səl qarsa. Əlki bala ata-anısını yaxşı görgəlik üçün, onunla muhtaç boğalıq üçün ata-anını süyüşdən toxtab qalmasılığı mümkün. Əmma, özün süyüşdən toxtab qalıdı. Bir adam, özünü yaxşı görəmədiyi deyən gəb, bu adamdan xarakterdə törlük psixik tosalğıla payda buluş üçün körük yasaldıyı deyən gəb. Özünü yaxşı görməyən adamda muhabbət kəmçil buludu. Muhabbət kəmçil adamdan qurur səviyyəsi tövən bulub qalıdı. Bundaq adamla özünü özü yaxşı görməyəşkə, başqalarını mı yaxşı görəməkdü, başqalarını mı yaxşı görməkdü dəb oylaydı, başqalar bilən asan çıxışanməkdü, başqalardan qüsur izləydü, qumanxor buludu, ulanın özüqə boğan tələb tövən buludu. Bulada, Hücum qılış xarakteri və yaxşıqlı xarakteri küçlük buludu. Şunun üçün, balalağa çoxum özünü qadırləş, özünü yaxşı görüşünü öyüdüşümüz. Şunlaqla, özümüzmü bu tərəflərdə əminə yərkətimiz bilən ölüq buluşumuz lazım. İkinci, özü işiniş. Özüqə işiniş və işinəməslik qurur səviyyəsəgə bivas təsir göstudu. Özü işinişinin tövəndəki də kibarları bə, Ula muvafiq sorunda muvafiq qalatda özünü ifadeləyidu. Məsələn, oxuqçı bolsa, dərsxanda özünün bilgələrini aktivlik bilən ifadeləyidu. Könlükini dadılıq bilən ifadeləyidu. Çoğla bolsa, xizmətdə və əlaqıda muvafiq sorularda özü baboğan ixtidarlarını namayan qılalaydı deyən gəb. Özü qışəngi adamla məqlub buluşdan qorxmaydı. Məqlubiyyətki yüzləniş, Hər qandaq bir adamda olsa bulmaydığan bir iqtidar, özü işəngən adamlarının məqlubiyyətininki özüqə yeni qaytı pürsət bəgərləgini his qılalaydı. Məqlubiyyətini çıng tutalaydı, məqlubiyyətdən təcrüb savaqlarını yəkiləyəlaydı. Bundaq adamlarının qurur səviyyəsi yuqur buludu. Əmma muhit bilən kar yox, başqılar bilən kar yox. Özünün məlum bir məqsəd üçün başqa iş qandaq nəsini Nəzərgə ilmaydığan, yək nəzərdən saxıt qaladığan adəmlərin ki, üzük boğan işənçi tövən buludu. Üzük və boğan işənçi yuqri adəmlərinin
başqalarınki təklif fikirlərgə əstaydılı qulaq salıdı. Gerçə bu təklif fikirlərinin həmmisini özü qıbıl qımığan təqdirdimi, ulanı oyulunub baqıdı, muvafıqlarını işildidi. Əmma, özü işənçi tövən boğa adam həmişə başqalar məndən paylanmaqçı, ya ki başqalar məndən boza qımaqçı deyib qarvağan boğaşqa, başqalarının təklif fikirlərgə qulaq salmaydı, özümcül buludu, özününkini rast qıldı, cahil mütəəssif buludu. Üçüncü, özü boğan düşəncisi eniq buluş. Bu nəhayət mühim. Adamın özüğü boğan düşəncisi eniq boğanda, özünün artıqçılığını və kəm tərəflərini bayqıyalaydı. Artıqçılığını cari qıldıralaydı, kəm tərəfini tuluqlayalaydı və ya ki qıbıl qılalaydı. Bundaq adamların eniq nişanı buludu. Tili bilən dili, ya ki oyluğun bilən qılığını oxşaş buludu. Adamın özüğü boğan düşəncisi yetərlik bulmağanda, ya ki özünü közdüşkə əhmiyyət bərməgəndə, ular özünün iqtidarını muvaffaq mölçərləyənməydi. Bəzi özünün nəhayəti qaltız, hər qandaq işini bilədiğən, hər qandaq işini qılalaydıqan halətdə bub getdi. Əməliyyətdə, yenə nurğu vaxtlarda özü qılışqı tigişlik işlərinimi türlük bahan səbəblə bilən qınmaydı yək ağıq sürəydi. Bəzi də nəhayəti düşkül düşüb, özünün burun qaltıya oxşumaylı qalıdı. Hətta adamın içini ağırlıqı dəhtərizi bub qaldı. Şu özü boğa işəncisi, özü boğan düşəncisi muvafiq bulmağanda adamla muşundaq turaqlıq bulmağan keyfiyyatı aldı bub qaldı. Əndi bulanın səbəbi bulsa, muşu balı kiçik vaxtı da, atanlarının ki, ballağı bəyən bahası muvafiq bulmağanda. Yəni, balala, yaxışqa vaqtda qağan yaxış işidimu aşırıb maqtab kökü götürüb etdib. Balala məlum bir işini qılanmağan çağda, onu qılanmağan iş üçün əməz, bəlkə onun barlıq iqtidarlarını yox çıxırıb, baha berişlə arqılıq, adamlarının ki, özü boğan düşəncisi eniq bulmay qaldı. Demək, yuqarqı üç amil qurur səviyyəsigə təsir köstüdüğən nəhayət mühim amilla hesablandı. Əgər ballarının ki, izzət, hörmət və qurur duyğusunu yüklürməkçi bulsaq, atanlamışı üç tərəbkə əhmiyyət bəsək, muvafiq yetildiysək, ballarının ki, ғұрурныңки тұрақлық ва мұқым болшыға тәсір көстелейміз. Ондақта, ғұрур сәвесі юқыр болға яқшы му, төвен болға яқшы му? Бұныңға аптур ғұрурны ішкеге бүліп түшендірген, біріншісі юқыр болған ғұрур сәвесі, ішкеншісі төвен болған ғұрур сәвесі. Юқыр болған ғұрур сәвесінің ипадылары қаттейлік, яны, Məlum bir işini könlüqə pükkə vaqtının özdə, şu işdə hər qancı cəbatası mı, müşkilatlağı uçursu mu, qiyinçiləqə baş eyməslik. Əmma bu ərqiz cahillik əməz. İş ünümdarlıq yuqır buluş. Tərişcan, tallaşqa, təvəkkülü qılışqı cürətli buluş. Eniq meydanı ba, nişanı ba adəmlə dəb qarıqan. Əmma bula hədədən ziyadə yuqır bu pətkə vaqtda, bəlkim cahil, mütəəssib, özünün deyilini rəsqıldığın halətləyəgə yol qoyub qalış mümkün deyib qarğın. İşkincisi, tövən boğan qoru səvisi. Bu dəl yuqırdı deyilinin əksicə. Ondaq bulsa, abdur, qorurni, naidi muvabbiq, həm turaqlıq boğan vaqtının özdə, andın o kişilərinin turmuşuqa aktiv təsir köstələydi deyib qarğın. Şunaq boğaşqa o qorurni, tövəndiki tötdürgü bülüb təximəyini xüçəndürgən. Birincisi, muqim bo'lgan yuqur saviyalik g'urur. Bu xil g'ururdagi kishilarningki ifodalari bo'lsa, boshqalarning ta'siriga oson uchrab ketmaydi. O'zining aniq maydoni bor. Bayroqi ro'shan bo'ladi. Bular har qanday qiyinchilikdimi yo'l topib ma'nolaydi. Iqtidori bor, muhitga ishib o'zgirib ketmaydi, muhitni o'zi uchun xizmat qildira oladi. Har qanday vaqtda o'zining asl maqsadini unutib qolmaydi. Ən qiyin şəraitimi xoşallıq tapalaydı. İkincisi, muqim bulmağan yuqur səviyyəlik qurur. Bunların alaylıqı, özü işəngəndə bək işinib gedidu. Məqlubiyyət gülüqqanda çöküb də gedidu. Başqalar bulağı pikir bəgəndə özünü yoxdub qoydu, qəzəblənib gedidu, açıqınıb gedidu. Kəybiyyədən kontrol qılanmaydı. Həm bəzi vaqtda Üzük boğan bahası bir xil tövəlləb gedidu. Bulanın asaslıq səbəbi bolsa, atanlarının ballağı boğan bahasından muvafiq bulmaslıqı. Yuxarı digəndək, bala məlum bir iqtidarını namayan qağanda,
Yani məlum bir işini qılalığında onu köptürüp maqtub etiş. Əgər yaxşı qılamağanda bolsa, əksicə onu bək çükürüp etiş. Bunlardan başqa atanlanan ballağa yetərlik köngül bölməsliyi, ballağınınki toraqlıq bulmağan, yuqur səvəylik ya ki tövən səvəylik qoruğu eğib getirdiğin altını şəkələndirib qoyuş mümkün. Çünki atanla ballağa köngül bölməgə vaqtda, balala ata-ananın diqqətin tarışdış üçün bəkərək tarışçılıq göstərdi. Balaların bu yerdə göstərdiyi tarışçılığı hər gizmə ulanınki özünün aktivçılığı səbəbindən göstərdiyi tarışçılıq emas, bəlkə ata-anasının yaxşı bahasına erişiş, ulanın etiraf qılışığı erişiş ata-ananın diqqətin tatış üçün. Şundaq bolğaşqa bula nəhayət asan herib qalıdı və tezli vaz keçidi. Bundaq adamlar asanla məğlubiyyət tuyğusu çüküb qalıb özünü təslib etidi. Yakin nahit tövən qurur halde düşüb qalıdı. Şuna, ballağa köngül bülüşünü hər qızmı toxtub qoymasılığımız, unutub qalmasılığımız lazım, deydi Abdur. Üçüncü, muqum boğan tövən səvəlik qurur. Bulanın ifadisi, muqum boğan yuqur səvəlik qururunun əksici buludu. Üzük boğan işənci tövən buludu. Bulanın ixtidarı yok emez. Əməliyyətdə hər qandaq adamın üzük xas ixtidarı buludu. Əmma, Bularınki özüge boğa işenci töven boğaşka, özüne eşkanda ıqtidarım yok dep karaydı. Özde ba ıqtidardan gümallındı. Şundaq boğaşka hemişe men kılanmayma, men yaramsız dep oylaydı. Bularınki başkalağı ayrışış, hayiş küştük buludu. Başkalarının təsirge asa uçurap gitudu. Yeni bu xil adamlarının özüge boğan təlipi töven boğaşka, xumarlıq duyğusu nisbətən küştük buludu. Yeni özünü yaramsız, kımmeti yok dep oylayan boğaşka, Muşu bir yaramçılıq səbəbindən məlum bir nəsəyə tayını alıdı, yəni xumar olub qalıdı. Həm muşula arqılıq ansız halətdə özünü cəzalandırmaqdı. 4-cü, muqim bolmağan tövən səviyyəlik qurur. Bunların ifadələri bolsa, bunlar həddindən ziyadə ehtiyatcan, həddindən ziyadə kəm tərkilidir. Ular qılalaydığan işini qılmaydı. Hətta bir adam otturğa çıxırıb, işdirib çürüb qoymaq üçün qılmaydı. Lakin bu xil adamların Kıldıqalları, ya ki kılalaydıqalları xalli köp. Amma bula köpüncü vaqtının özdəymişu, muqim boğan tövən qurur səvistirək yaşab qalıdı. Amma bulanı köpürək ilham bəyəndə, ulanınki artıqçılığını maqtığanda, onu tatıb durduğan, ya ki iştirib yöləb durduğan adam boğa vaqtda, əməliyyətdə ulamı özünün kömülüb qalan ıxtarlarını cari qıldır alaydı. Bu xil qurur səvistiki balanınki şəkilini qılışının asas kipatları bulsa, Atanlarının ballanı kollaşı yetersiz. Atanlar ballanı yaxşı görmeydemez, yaxşı gördü. Ama yeterlik kollap vermeydü. Şunlar bu kaşka ballada bu kılalatı şekilinip kalıdı. Kengi mezununda Abdur, gurur seviyesine təsir gösterdiğin amıla haqqı toxtulub, onu tövendeki 5 noktak jığıncaqlıqan, bunun birincisi genin təsiri. Abdur bu yerde taşqi qiyabatının adamın özüge boğan işençini aşırışta Nayt mühim ikenligin təkidligin. Bunun da işki təcrübəni tılgağın, bu təcrübələrini buya təpsirli deyip oturuşun ağacıdı yox. Şuna, müşu genin təsiri, yeni taşqi qiyabət, bədən şəkli qatarlıqla qururğu bir vası təsir göstudu deyip qarğın. İkinci, ballarının kiçik vaxtıdaki hərəkət ixtidarı. Adətdə nurğun atanlamış ballar kiçik vaxtıda cim uxlusa, hərəkətini köp qımısa, bizik avarcılıq az buldu deyip qaraymız. Əməliyyətdə, Bu ballarınki sağlam və normal üsüb yetilişi, qarşı yılın işlərəcisi, şu arqılıq axır skep çıxadığan qurur səvisi bilən bir vasıtı münasibətli. Yenimiş ballarının hərəkəti çaqqan bolsa, şox bolsa, qarşı yılın işi yuqur buluduğu, olanın çoğunlamışlıq yaxşı görməz, ballarını yaxşı görüb oynaydı, bunda xoğanda təbii alətdə ballarınki üzük boğa işəncisi aşıdı. Bu, asta-asta müşu ballarınki qurur səvisinin yetilişi bir vasıtı təsir göstudu. Üçüncü, müş ballarınki mecaz xarakteri. Məsələn, biz mecazını turaqlıq buludu, özgərməkdi o xarakterimi. Turaqlış boğandakin, sən özgərişi nisbətdən muqumraq buludu, deyip qaraymaz əmdi. Müşu ballarınki uçuq mecaz, çıxışqaq buluşumu ballarınki qarşı eliniş dərəcəsini bəlgiləydi. Müşu xildiki ballarınki özgə boğan işənci yuqarı, Qurur səviyyəsinin nisbətən yuxarı və muqim buludu. 4-cü, ballarının özü təvəb olan kollektivdən qayıd nizamlara boyusun alaydıqan, boyusun almaydıqanlıqı mı, ballarının qurur səviyyəsinə bir vasitə təsir göstərdi.
Yani adette oyun oynağa vakitinin özde, şu bir kollektif oyun oynayatkan bolsa kollektifinin içi de, oyun oynaştın burun deyilgen geplegi emel qağan, şunun yaxşı boyusunduğun balla karşı ilişki uçuraydı. Ama onun boyusunmay öz şahsiyatçılık kılığan, öz yanılarsa, öz ayrım kaydı çıkırdıgan, ama öz yanılıp kalsa bunun boyusunmaydıgan balla, başka balla tarafından karşı ilinmaydı. Bulanınki asla asla özü boğan işençü tövən buludu. Bu, bivasta ballarının gurur seviyesi təsir göstüdü. Hem de 5-ci ballarının öyünüş nəticisi. Adətdə bunu hemimiz bilimiz, hazırkı balalarmış öyünüş nəticisi asasallah özünü yaxşı ya ki yaman, iqtidarlıq ya ki iqtidarsız dəb arıvalıdı. Hem de biz gerçə, öyünüş nəticisi ballarının ki iqtidarını körsüpürdüğün birden bir amel əməs dəb qarsaq mı? Amma öyünüş nəticisinin ballarının ki alqışlanış dərəcisi bilən münasibətlik gəlini Elbette çetik kakış bulmaydı. Şuna ballarının öğünüşü netincisi mi yine bulup mu şu küçük vaxtadaki öğünüşü netincisi mi ballarınki gurur seviyesine bir vasit təsir göstüdü. Abdur, yukarıqla arqılıq bir adamdan gurur seviyesininki yukarı, tövən, muqim ve muqim bulmağın halətlerini təpsili düşündürdü. Ve müşnun qasasən, muvapıq bulan gurur adamdan muvapıq bulan bəxit Körsət küçünü ipadışıga yardımı buludu, dəb qaraydı. Adətdə, gurur səviyisi bək tövən boğa adamlarının bəxt duyğusu tövən buludu. Ularda minnətdarlıq duyğusu bulmaydı. Ular ətrafıdık adamlardan ağrındı, muhitdən ağrındı, qıvatqan işidən ağrındı. Amma muşulani özgərtiş üçün tərəşçallıq köstənməydi. Çünki ular, özünü bulanı özgərtişgə iqtidarı yox dəb qarğan boğaşqa, məsələnin həmmisini başqalardan izləydi. Şundaq boğazqa, ulanın ki, bəxt duyğusu tövən buldu, yaşmağı mı təs buludu? Əmdə qurur səviyyəsi yuqur boğa adamlarının bulsa, bəxt duyğusu yuqur buludu. Ulanın ki, tərəşçallığı, özüq boğan işənci yuqur buludu. Əmma, muşunu muvafıqlaşdırmağında, ədədən ziyadə yuqur səviyyədiki qurur mu, adamdə bəzi pasib keybiyyatlarını, pasib amıllarını peydəqib qoydu. Məsələn, Adamlarınki ihtiyacı bek çoğunluk gelse, bu eksice onunki gurur seviyesine təsir göstüb qoyuşu mümkün. Şun abdur, en muvafiq gururunu düşündürgü vaxtda normal ihtiyac ve normal bulmağın ihtiyac degen sözünü tılgağın. O, özününki bu məzmunu düşündürüşte William James'nin gurur muvafiqiyetini ihtiyacğa bölgengi baraver degen formlan sarkılıq düşündürgün. Yani, Bir adamın ihtiyacı həddədən ziyadə yuqur bolsa, iqtidarlı mı yuqur bolsa, amma o xil ihtiyacını qamdaşqa, onun iqtidarı yetmək qalsa, adamın qurur səviyyəsi, yəni özüqü boğan işənçi tövələb gedədu, şuna ihtiyacını muvafıqlaşdırış nəhiyyəti mühim dəb qarğın. Biz müşnun qırda nurğun adamlarınki istimal səviyyəsindən, istimal ihtiyacının nəhiyyəti yuqur kəlgini bayqaymız. Əməliyyəti qarayırıqan bolsaq, Bulanın ki, həqiqi şu ihtiyac bulmasından bəlkə özdəki kəmlik tuyğusu səbəbidin. Pəyda boğan bir ihtiyac, bu ihtiyac xuddi tüyüq çələk qoxşaydı. Onu quşub-quşub qandır boğulu, toldır boğulu bulmaydı. Amma normal boğan ihtiyac bulsa, adamda həqiqi xoşallıq, muvafiqiyyət və bəxt tuyğusu ata qılalaydı. Şuna muvafiqnin ən normal boğanı yaxşı edib qaraydı. Onda xoşsa, normal boğan ihtiyac bilən, Normal bulmağın ihtiyac, yəni gurur səviyyəsində təsir göstərən müşkül ihtiyacını qandaq düşünümüz? Adətdə normal bulmağın ihtiyac deyilimiz, adam erişini arzu qıldığan, erişsə xoşallıq çümüdüğən, bəxt duyğusu çümüdüğən, əmma erişəməgən vaqtdımı, onundan anca ümitsizlənib getməydiğən, pəqət müvafiq tırışçallıq və vaqtlar qılıb, onunla yitələyidiqalıqa işindiğən bir xil ihtiyacla normal bulmağın ihtiyacı hesablandı. Bu xil ihtiyac kişilərini alığı intildirdi, şundaqla özüq boğan işəncini aşıralaydı, dəb qarğın. Amma normal boğmağan ihtiyac bolsa, mən çoxum muşundaq buluşuşum kərək, muşunanğa erişim kərək, dəb ifadlaydı. Bu, əlbəttə adamın yaşını təsləşdirib edirdi, demişqa. Çünki bu xil ihtiyacı qozğalğan adam, yək ihtiyacını bu xil usulu düşünvağa adam, mən çoxum şunanğa erişim kərək, dəb oylaydı. Onun üçün törlük yaxşı yaman vasılarının hər qandığını qılışdı yanmaydı. Hətta bəzdə qanunu xilat qıb qoyuş mümkün, özün özü artıq səxmləndirilmiş mümkün.
Bu adamın yaşını təsləşdirib qoydu. Şuna Abdur axırda ən müvafiq qurur çoxum adamga xoşallıq ata qılalaydıqan, özügə toğru baha verəlaydıqan, turmuşdan xoşallıq izləyəlaydıqan, özdə ba iqtidarlarını toluq namayan qılalaydıqan, kəm tərəflərini toluqlayalaydıqan, aslığında bəxit tuyğusu yuqur boğan alətdiki kişilərinki qurur səviyyəsini nəayət müvafiq qurur dəb qarğan. Şuna Abdur, hər qandaq adamın qururunun tozuqdan qutulub, müvafiq boğan, muqim boğan qurur səviyyəsində yaşı üçün tövəndiki üç təklifini oturub qoyğan. Birisi, özümüz haqqıda əstaydıl oyulmuş. Yəni, mən zadı kim, mən nəmilərini qılalayımə, mən də nəmilər ba digərlərini hər vaqqıt əstaydıl oylab duruş. Çoxum özüqü səmimi buluş, özün düşünüş lazım, dəb qarğan. İkinci, normal boğan alaqə. Başqılar bilən müvafiq alaq bağlaş. Bu arqılıq, özümüzü tənşət duruş, yəni başqılardan öyünüş, özümüzü bani başqılara müvafiq təqdim qılış. Bu xil alaq şəklimi adamdan özüqü boğan işəncisini aşırdı, özünün mövcudluğunu namayan qılalaydı, bu adamdan qurur səviyyəsindən bir vasitə münasibətlik. Üçüncü, hərəkət qatılmış. Heç qandaq işini xiyal bilən vücudqa çıxarğılı bulmaydı, çoxum əməli hərəkətə atılmış lazım. Məsələn, özümüzdən məlum bir arzusu boğanda, məlum bir ehtiyacı boğa vaqtda. Aval, həqiqətən onu bir dənsə planlaşına aid edəməyim. Amma bunun bək uzun vaxt getməsi gərək, hərəkət qatılmış lazım. Hərəkət cəryanda çoxum bizdə yaki ondaq, yaki bundaq məqlubiyyətlə, yaki müvaffəqiyyətlə bulub durdu. Amma biz toxtumay hərəkətləniş arqılıqla ulanı müvafiq tənşiyələyimiz, muqumlaşdıralayımız, turaqlaşdıralayımız deyib qarağın. Bundaq bulsa, sizləcə, ən müvafiq qurur zadı qandaq buludu. Bəlkən bugünkü ün kitabda nurğularımız bunu isqılaldıq. Bunun dinkin, özümüzdəki qurur səviyyəsini müvafiq tənşəb, bəxit və xoşallıq qızıb yaşaş üçün, tırışçallıq göstüşümüz üçün, yarıb mütəxəssisləri hər vaqt sizlərinin kəynəqlədə, Xeyr xoş.